Prezidentin Təhlükəsizlik Xidmətinin əməkdaşı Vətən müharibəsi iştirakçısı Polkovnik Tehran Mənsimovun 50 yaşı tamam olub. Yubileyini paytaxt restoranlarının birində qeyd edən Mənsimovun doğum günündə tanınmış şəxslər iştirak edib. Onların arasında güləş üzrə 3 qat dünya və Avropa çempionu Hacı Əliyev, Ukraynada yaşayan məşhur azərbaycanlı iş adamı Oleg Krapivin, Azərbaycan Velosiped Federasiyasının vitse-prezidenti Robert Eyyubov da iştirak edib. Mirqəmər Mənsimova, Səs TV.